الرحيم الحمد لله رب العالمين اللهم صل وسلم على النبي العظيم وعلى علي أمير المؤمنين وعلى فاطمة سيدة نساء العالمين وعلى الحسن والحسين سيدي شباب أهل الجنة أجمعين وعلى علي بن الحسين ومحمد بن علي وجعفر بن محمد وموسى بن جعفر وعلي بن موسى ومحمد بن علي وعلي بن محمد والحسن بن علي والخلف الهادي المهدي حججك في عبادك ومنائك في بلادك اللهم أجل لوليك الفرج والعافية والنصر واجعلنا من خير أعوانه وأنصاره والمستشهدين بين يديه Amin, Rabbəl aləmin. Bir də həm özümü, həm əziz qardaşlar, bacıları Allahın təqvasına tövsiyə eləyəm. 48-ci dua, o 46-cı dua idi, səhifə hesabı, bu 48-ci dua idi. Büzür gəli, və kanə min duayı aleyhissalam, yevməl əzha. Əzha, yəni qurban bayramı. O zəhiyyə, ərəb dilində qurbaniyə deyərlər. Bir şey ki, qurbani eləyirlər. Ona deyər, o zəhiyyə. Təzhiyyə qurban eləməqə deyərlər. Rəzəvar rivayətdə, mən zəhhabi nəfsihi, hər kəs özündən keçə, özün qurbani eləyə Allah yolunda nə olar? Zəhhabi nəfs, ət-təzhiyyətu bin nəfs, yəni candan keçmək, canı qurban eləmək. Bunun üzü ilə bu günə ki, qurban günüdür, deyilir, yevmul əzha, yəni qurban günü və bayramı. Həzrət nə cür dua eləyirdi? Bu cür dua eləyirdi. Buyurdu, Allahümə həzha yevmun mübarəkun meymun. Ey mənim Allahım, pərvərdigarım, bu gün çox mübarək, bərəkətli bir gün. وَالْمُسْلِمُونَ ف۪يهِ مُشْتَمِعُونَ ف۪ي اَقْتَارِ اَرْزِكِ Her yerde müsəlmanlar toplaşıblar, səni ibadət eləyirlər, namaz qılırlar, bayram namazı. يَشْهَدُ السَّائِلُ مِنْهُمْ وَالْتَالِبُ وَالْرَاغِبُ وَالْرَاهِبُ Hamı gəlibdi, hacəti olan, olmayan, bir şey istəyən, bir şeydən qorxan, hər kəsin bir hacəti vardı, hamı gəlibdi. وَاَنْتَ النَّازِرُ ف۪ي هَوَائِجِهِمْ Və sən özün hamının həva için görəyirsən, biləyirsən nə istəyirlər. Fəəsəlu kəbə cüvdü kəvə kərəmik. Odur sənin cüvdündən, kərəmindən və həvanı ma səldü kəlik. Və bundan ki, biləyəm mən hər nə istəsəm, bir şeydir sənin kərəmin qarşısında. Heç nədir, hər nə istəsəm. Nə istəyəm səndən buradan başlanı? Ən tusalli ələ Muhammedin və Ali Muhammed. Bir səlvat. Dualarda həmişə vardı. Əvvəl Peyğəmbər və Ali Peyğəmbərin salavatı ilə dua başlanı və hər hissəsində də İmam Səccad əleyhissalatu vəssalam gedən bunu təkrar edir bir dədi. Əvvəl bunu istəyəm səndən ki, Peyğəmbərə onun alinə öz rəhmətü, öz məğfirəti, öz salavatı çatdırasan. Və əsəlu kəllahumma rabbana bə ənnələkəl mülk. Səndən istəyəm, ey mənim Allahım. Ey mənim Rabbim, bizim Rabbimiz, biləyəm, bə ənnə ləkəl mülk, bütün məmləkət, hər nə sənindir, və ləkəl həmd, tamam həmdlər sənindir. Çünki səndən sonra birinin bir şeyi yoxdur ki, hər kəsə də həmd eləsən, Allah'a həmd eləyəsən. Hosn-i Yusuf dərdü, aləm kəs nə deyid, hosn o darət ki, Yusuf avərid. Yusufi diyor ki, əcəb gözəli idi, yox, Yusuf gözəl deyir idi. Yusuf yaradan gözəliydi. O gözəliyi də Allah veribdi ona. Həmdlər hamısı sənindir. La ilaha illa ənd. Səndən sonra bir məhbud yoxdur. Əl-Həlim, Əl-Kərim. Bu da duanın adabındandır. Ki, insan Allahına münacat eləyəndə, bir şey istəyəndə, əvvəl biz deyərik, məsələn, Allahın bir boyuna oxşasın da, axı, belə şey veribdi bizə. Həddə əxəl onları denən, Denən mənə göz veribsən, qulaq verib, bəbləq neymət veribsən. Hala bir dənə də problem olubdur. Sonra onu istə. Onu denən. Əl-Həlim-ül-Kərim, Həlim Allah, səb.
صبرلی، کریم، کرامتلی، حنان، مهربان، منان، بتون منت قویب و احسان الیان، زل جلال، جلالتلی، اکرام، کرامت احسان الیان، بدی از سماوات و الارض، بتون جولر یرر یردان. مهما قسمت بین عبادک المؤمنین من خیر او عافیت او برکت او هدن او عمل بطاعتک او خیر تمن به علیهم تهدیهم به الیک او ترفع لهم عندک درجه او تعطیهم به خیرا من خیر الدنیا والآخره ان توفر حظی و نصیبی من. بیاز ازوند جمله. خب اللهی böylece yad eleyi. Sonra de ne isteyem senden? De bunu isteyem. Her bir şey bugün kasem tebeyne ibadikel müminin. Müminlerin arasında payleyip sen. Bayram diye ahi. Bayramlık verip sen. Men hayren. Hayr herkese çattırıp sen bugün. Afiyetin. Afiyet selametçilik verip sen. Bereketin. Bereket koyup sen işine, ruzisine. O hoden. Ya hidayet ona gösteripsen, bir şey başa salıpsan, düz yolu başa salacaksan ya salıpsan, o amelin bir taatik, ya tofiq veripsen bir amel eleyip herkes, yakşı bir itaat eleyip di. O hayrin temunnubu aleyhim, yüzün bir hayr veripsen, hiç amel elemeyip di. Bir hayr veripsen, tohdihem behi eleyik. Bir hediye kimin gönderipsen, ona yetiripsen bir hayr. O terfa ulahum endeke derece. Ya herkese bugün bir derece veripsen, artırıbsan derecesin, mertebesin, manevi mertebesin. O tu'tihim behi khayran min khayri dunya vel ahire. Dünya ahiret khayri ona veripsen, ne mene payleyipsan, en tuveffir hazzi ve nasibi min. Bütün onlardan benim behremi, benim nasibimi, benim payimi çok ele. Çok çok ele benim payimi onlardan. Yani bana da bütün bunlardan ver. وأسألك اللهم بأن لك الملك والحمد بده سنن استيام إيمانم اللهم ملك سنندي حمد سنندي لا إله إلا أنت أن تصلي على محمد عبدك ورسولك اللهم صل على محمد وآل محمد öz abdüve resulüve habibike ve sıfatik burada da peygamberin sıfatlarındı o peygamber işi senin abdündi sana bendelice eleyipdi. Resulice, sen onu gönderipsen cemaatin içine hidayet için. Habibike, sen çok istediğin bendündi. Ve seffetike, seçmiş, seçilmişti senin tarafından. Ve hiyaratike, intihab olunmuştu. Min halkik, bütün halayıkdan. Öz durudu, öz selamı çatdır. Ve ala alı Muhammedin el-Ebrar ve onun aline. Ebrar. Yaxşı insanlar, ət-tahirin, paç insanlar, əxyar, seçilmiş insanlar. Nə cür onlara salatüyü, öz rəhmətüyü çatdır? Salatən la yəqva əla ehsaiha illa ənd. O qədr rəhmətindən onlara ver ki, ancaq özün sayın biləsən. Heç kəs saya bilməyə, qutarmayan. Bu bir, iki, indi özümüz istəyək. وَنْ تُشْرِكَنَا فِي صَالِهِمَا دَعَاكَ فِي عَدَ الْيَوْمِ مِنْ اِبَادِكَ الْمُؤْمِنِينَ Bu gündə sənin salih bəndələrin, müminlərin hər nə istəyiblər, bizi də onların duasında şərik edirlər. Hər kəs hər yerdə dua eləyibdi, Allahın çox müxlis bəndələri vardı. Elə duada da oxuyuq da. وَنْ تُدْخِلَنِي فِي كُلِّ خَيْرٍ اَدْخَلْتَ Sözü əsəlükə, xeyrə ma sələkə min o ibadu kəlmüqlis. Müxlis insanlar nə mənə səndən istəyib, pərverdicara bu gündə bizləri də o dualərdə şəric qərar ver. Ya Rabbəl aləmin, ey bütün aləmin Rəbbi, vən təğfirə ləna və ləhu. Biz də dua eləyək. Onlar hər dua eləyibdi. Biz də diyor pərverdicara bu gündə bizim də günahlarımızı bağışda, bütün O dua eləyənlərin də hamısının günahların bağışda. İnnəkə əla kulli şeyin qədir. Sən hər bir şeyə qadirsən. Sənin əlində bir şey deyir bunlar. Ta gəlir bir qismətinə. Allahümme eləyke təəmmətdu bi hacəti və bi kənzəltul yəvmə fəqri və fəqəti və məskənəti və inni bi məğfirətike və rəhmətike əvsəqü minni bi əməli. Uzun duadi.
Amma bir hissəsini istəyəm oxuyam, heyfdir. Bu hissəni şayət bir dəfə də yadıma gəlib bu hissəsini oxumuşam elə bayram günündə. Ki, müstəhəbbi adam bunu oxusun. Bu hissəsi əsa məxsus gəlibdir ki, insan namaza gedəndə bunu oxusun. Allahumma man tahayya wa ta'abba wa adda wa sta'adda li wafadatin ila makhluqin raja'a riftihi wa nawafilihi wa talaba naylihi wa ja'izati fa ilayka ya mawlay kanat al-yawm tahiyati wa tabati wa idadi wa istidadi raja'a afika wa riftika wa talaba naylika wa ja'izati. Ey mənim Allahım, bu gün hər kəs özün hazırlayıbdır, özün amadə eləyibdir. Bir şey götürüb özü ilə gedib məsələn bir məxluğun qapısına. Ümidi var ki, ondan bir şey alsın, bir şey qazansın, bir hədiyə alsın, bir caizə alsın. Vəli mən heç kəsin qapısına getməmişəm. Bu gün gəlmişəm ancaq sənin qapıya. Fə eləyikə ya mulay, ancaq sənin qapıya gəlmişəm. Kanət eliyom təhiyyədi. Özümü buna hazırlamışam. Buna amadə eləmişəm. Rəca əffik. Gəlmişəm ancaq məni bağışlayasan. Pozasan bütün günahlarımı. Paç eləyəsən. Bu gözəl gündə, bu bayramda və rəftikə məni özüvə qonaq qəbul eləyəsən. Tək qovmayasan bir də qapımdan. Gəlmişəm münacat eləyəm. Gəlmişəm sənlə danışmağa. İbadət yerinə gəlmişəm. Bir də bu qapıdan məni qovmayasan və tələbə neylikə gəlmişəm sənin nailün, o ehsanlar ki verəcəksən, ondan səndən istəyəm və caizədikə, o şey ki artıq verəcəksən, o yaxşı istəyənlərə, gözəl səndən sual eləyənlərə, ondan da mənə mərhəmət eləyəsən. Dua əlbəttə uzun da istəməyəm, hamısını oxuyam. İstədim bir hissə fəqət dualardan oxuyam. Biz də şərik olaq İmam Səccadın bu dualını pərvərdigara. Nemət-i iman, nemət-i vilayət ki bizə veribsən, əlimizdən alma. Ürəyimizi açıbsan, öz razu, niyazu və münacatu və pərvərdigara, ürəyimizi həmişə açıq qərar ver. Pərvərdigara, hər bir günahı ki bizim ürəyimizə qıfıl vırar, ürəyimizi bağlayar, o günahları bizdən paç elə. Pərvərdigara, bayram gündür bu günləri, hər bir şey ki Məhəmməd-i Ali Məhəmmədə veribsən, xeyr bərəkətdən onlardan da bizlərə nəsib elə. Verdiyin neymətləri əlimizdən alma. Bizləri öz neymətləri və şakirlərdən qərar ver. Pərvərdigara, ibadətlərimizi, münazatlarımızı özün qəbul elə. Pərvərdigara, çətin günlərimiz var, qiyamətimiz, bərzəximiz vardır. Pərvərdigara, elə bir günlərdə, elə bir şəraitdə özün bizim dadimizə çat. Əməllərimizi, münacatlarımızı, dualarımızı o günlər üçün nur qərar ver. Pərvərdigara, çoxlu iltimas dua eləyən vardı, hər kəsin hər hacəti var. Pərvərdigara, öz lütfü ilə, kərəmi ilə, fəzlü ilə o hacətləri bərabərdir. Bir xeyr elə. Pərvərdigara, bizləri öz qapından kəsmə. Qapıları o bizim ürəyimizə iş vaxt bağlama. Çətinlikdə, xoşluqda pərvərdigara, bizləri öz yolundan uzaq eləmə. Pərvərdigara, hər kəs bizə yaxçılıq eləyibdir, onu rəhmət elə. Ölənlərimiz, atamız, analımız, babalarımız, bütün hər kəs iki boynumuz əxilib, ustadlarımız, pərvərdigara, hamılarına bu gözəl gündə böyük bayramlıq mərhəmət elə. Pərvərdigara, bizləri aqı valideyn qərar vermə. Pərvərdigara, bizləri yaxşı insanlardan xeyir yetirən, bərəkətli və cəmaətə xeyri çatanlardan qərar ver. Pərvərdigara, hər kəs hər yerdə İslam'a xidmət eləyir, çətin şəraitdə bəzilər, müdafiə eləyirlər İslamdan, İslamın hərimindən pərvərdigara onlara özün nüsrət elə. Mücahid insanları pərvərdigara hər yerdədirlər, hər şəraitdədirlər, özün nüsrət elə. Pərvərdigara, dini qeyrəti bizlərdə cümbəcün çox elə. Pərvərdigara, şəhidlərimiz özlərin fəda eləyiblər, özlərin qurban eləyiblər. Bu gün qurban günüdür. Pərvərdigara, bu qurbanları bizdən qəbul elə. Pərvərdigara, bizləri onlardan ayrı salma. Onların yolun gedənlərdən qərar ver. Pərvərdigara, hər duayı ki, bugünləri hər kəs eləyib istədi İmam Səccad, hər xeyr istəyibdir. Pərvərdigara, bizi də o dualarda şərik qərar ver. Pərvərdigara, Mevlamız, ağamızı bizdən razı, xoşnud elə. Bizləri ona gözəl şiələrdən müqərrər elə. Üləmalarımızı, böyüklərimizi, müştəhidlərimizi hamısını hifz elə. Bütün bəlalərdən onları məsun elə. Pərvərdigara, bu bayramı bizim axır bayramımız qərar vermə.
qıçımızı belə gözəl məclislərdən kəsmə. Günbəgün ibadət itaatə bizə artıq müvəffəq elə. Münacat ibadətin lizzətin bizə dadızdır cinə. Pərvərdigara əhli beytdən bu dünyada o dünyada bizi ayrı salma. Əvvəl qəbrimizi pərvərdigara nur əhli beytlə İmam Hüseynin nuru ilə münəvvər elə. O çətin şəraitə pərvərdigara özün bizə rəhm elə. Pərvərdigara çoxlar boynumuzda haqqı var, bəd varislər var, bi varislər var, yaddan çıxanlar var. Sən yaddan çıxarmazsan biliyor ki, vəli biz də istəyirik yaddan. Hər kəsin heç yad əsalanı yoxdur. Dünyasını dəyişibdir, yaxcı bir insan imiş. Pərvərdigara onları da bu günün xeyrində, bu günün rəhmətində, bu günün bərəkətində səhim elə. Onların da ruhlərinə öz tərəfindən feyz aid elə. Pərvərdigara bütün dualarımızı qəbul elə. Bəqi Muhammedin və alihə. Audu billahi minəşşeytanirracim. Bismillahirrahmanirrahim. İnna ətaynakəl kəvthər. Fəsalli lirabbikə vənhər. İnna şanəkə huvəl əbtər. Sədaqəllahu aliyyul azim.